Qlobal informasiya cəmiyyətində elm və təhsilin innovativ inkişafı və bu sahələrin inteqrasiyası mühüm nailiyyətlərin əldə olunması, yüksək ixtisaslı kadrların yetişdirilməsi baxımından vacib şərtdir. Dövrün tələbinə uyğun olaraq Azərbaycan Milli Elmlər Akademiyası tərəfindən bu istiqamətdə müvafiq tədbirlər görülür, müxtəlif layihələr həyata keçirilir. Milli Elmlər Akademiyasında cari ildən etibarən magistratura pilləsinə qəbulun keçirilməsi də bu qəbil tədbirlərdəndir. Milli Elmlər Akademiyası Rəyasət Heyəti Mərkəzi Aparatının qərarına əsasən akademiyaya qəbul olunmuş 19 magistranta informatika, ingilis dili, pedagogika və psixologiya fənləri üzrə tədris, Azərbaycan Milli Elmlər Akademiyası İnformasiya Texnologiyaları İnstitutunun Tədris İnnovasiya Mərkəzində aparılacaq. Bu məqsədlə Tədris İnnovasiya Mərkəzində müvafiq tədbirlər həyata keçirilir. İnformasiya Texnologiyaları İnstitutunda akademiyanın magistrantlarının ingilis dili üzrə bilik səviyyəsinin qiymətləndirilməsi üçün test imtahanı keçirilir. Magistrantlar 95 dəqiqə ərzində qrammatik və dinləmə bölmələri üzrə sualları cavablandırıblar. İmtahanın nəticələrinə əsasən yüksək və nisbətən aşağı nəticələr göstərmiş magistrantlar üçün 2 qrup təşkil olunacaq. Qeyd edək ki, magistratura təhsili akademiyanın 7 elmi tədqiqat institutunun bazasında 7 ixtisas üzrə təşkil olunur. Sümbül Zalova, Ziya Xuduyev, Elm TV.